Sumqayıt şəhərində qış mövsümünə hazırlıqla bağlı Sumqayıt şəhər icra hakimiyyəti başçısı yanında şuranın iclası keçirilib. Sumqayıt şəhər icra hakimiyyətində keçirilən tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, hüquq mühafizə orqanlarının, idarə və müəssisələrinin rəhbərləri iştirak edib. İclası açan Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, gündəlikdə duran məsələlər, qış mövsümünə hazırlıqla bağlı şəhər təsərrüfatında görülən işlər, o cümlədən həllini gözləyən məsələlər barədə ətraflı məlumat verib. Dedib ki, şəhər təsərrüfatının qış mövsümünə hazırlığı, əhalinin istilik, elektrik enerjisi, təbii qaz və içməli su ilə fasiləsiz təmin olunması məqsədi ilə şəhər icra hakimiyyət tərəfindən tədbirlər planı hazırlanıb, bir sıra işlər görülüb. Vurğulanıb ki, son bir neçə ildə Sumqayıt şəhərində həyata keçirilən geniş miqyaslı abadlıq quruculuq tədbirləri nəticəsində şəhər əhalisinin elektrik enerjisi, təbii qaz və su ilə fasiləsiz təmin olunması üçün mühüm işlər görülüb. Müasir infrastruktur yaradılıb. Şəhər rəhbəri bildirib ki, bugün əlaqədar qurumların qarşısında duran əsas vəzifə mövcud infrastrukturdan səmərəli istifadə etmək, payız qış mövsümünə hazırlığı vaxtında və keyfiyyətlə başa çatdırmaqdır. Sonra gündəlikdə duran məsələ ilə bağlı Sumqayıt şəhər icra hakimiyyəti başçısının birinci müavini, Şəhər Fövqəladə Hallar Komissiyasının sədri Teymur Səmədov, Sumqayıt şəhər icra hakimiyyəti başçısının müavini, Şəhər Təsərrüfatı şöbəsinin müdiri Fərid Ələkbərov, Ərazi İdarə Etmə və Yerli Özünü İdarə Etmə Orqanları ilə İş şöbəsinin müdiri Gündüz Əliyev və digər aidiyyatı qurumların rəhbərləri qış mövsümünə hazırlıqla bağlı məlumat veriblər. Şəhər rəhbəri qışa hazırlığın sürətləndirilməsi və mövcud problemlərin qısa müddətdə aradan qaldırılması ilə bağlı aidiyyatı qurumların rəhbərlərinə tapşırıqlar verib. Diqqətə çatdırılıb ki, ölkəmiz bir aydan sonra möhtəbər bir tədbirə ev sahibliyi edəcək. Dünyanın ən böyük beynəlxalq konfransı COP29-da 100-dən çox dövlətin nümayəndəsi iştirak etdiyi üçün və bir çox göstəricilərinə görə kifayət qədər yüksək səviyyəli tədbir hesab olunur. Xüsusilə ətraf mühitin mühafizəsi, ekologiya, yaşıl enerji sahələrində ixtisaslaşan qurumların təmsilçilərinin qatıldığı möhtəbər tədbirdə hər bir dövlətin özünə məxsus formada pavilyonu olur. İqlim dəyişmələrinə həsr olunmuş sonuncu COP28 konferansı bizim üçün həm də ona görə əlamətdar olub ki, orada növbəti tədbirin 2024-cü ildə məhz Azərbaycanda keçirilməsi ilə bağlı çox ciddi qərar qəbul olunub. Əslində, BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konferansının 29-cu sessiyası Azərbaycan üçün həm də siyasi baxımından önəm daşıyır. Siyasi nöqteyi nəzərdən konferansın ölkəmizdə keçirilməsi beynəlxalq münasibətlər sistemində məhz Azərbaycanın rolunun daha da inkişafına və onun yerinin güclənməsinə gətirib çıxaracaq. Çünki Azərbaycanda, yəni Cənubi Qafqaz bölgəsində yaşıl enerjinin yaradılması önəmlidir. Odur ki, həmin mötəbər tədbirin Yaşıl Dünya naminə həmrəylik ilində keçirilməsi nəticəsində Azərbaycan özünün ən müsbət tərəflərini dünyaya çatdıra biləcək. Eyni zamanda ölkəmiz həmin istiqamətlər üzrə yaxın bir neçə 10 illiyə hesablanmış yeni siyasətin formalaşdırılması üçün çox əlverişli imkanlar qazanacaq. Yəni bu baxımdan düşünürük ki, Yaşıl Dünya naminə həmrəylik ilində isə Azərbaycanın bütün dövlət, özəl qurumları bu və ya digər formada birbaşa və ya dolayısıyla adı çəkilən proseslərdə fəal iştirak etməklə dövlətin bununla bağlı mövcud siyasətinə də dəstək vermiş olacaqlar. Şəhmistan Fikrətli Elbrus İsmailov bu gün informasiya proqramı üçün.